Dünyada allergik xəstələrin sayı ilbəil artmaqdadır. 2015-ci ildə 300 milyon allergik xəstə var idisə, 2016-cı ildə bu rəqəm 400 milyonu ötüb. 2017-ci ildə isə dünyada 500 milyon asma xəstəsi qeydə alınıb. Azərbaycan da artıq bu xəstələrinin sayı çox olan ölkələr sırasına daxil olmaqdadır. Ölkə əhalisinin 30%-i allergiyalardan əziyyət çəkir. Allergik xəstəliklər ilin bütün fəsillərində baş verə bilər. Amma bu mövsümi xarakter daşıyır. Əsasən də yaz və payız aylarında özünü daha qabarıq şəkildə biruzə verir. Allergiya orqanizmin bəzi maddələrə və cisimlərə verdiyi qeyri-normal cavab reaksiyasıdır. Yumurtanı hamımız yeməliyik. Yaxşı ət və yaxud süd. Bu qida məhsullarıdır. Bizə vacib lazımdır. Amma bizim hamını yeyə bilmir. Eləsi var ki, bəzi insanlar yumurtanın sarısına bədən reaksiya verir. Allergiya necə baş verir? Mütəxəssislər hesab edir ki, bu irsi xəstəlikdir və daha çox genetik yolla ötürülür. Amma bu o demək deyil ki, tam olaraq həmin xəstələrin övladları mütləq eyni problemdən əziyyət çəkməlidirlər. Bəzən nənə, baba, əmi, dayı, eləcə də yaxın qohumlarda mövcud olan xəstəlik növbəti nəsildə kimlərdəsə özünü biruzə verir. Bu zaman xəstəliyin özü yox, xəstəliyə meyillik ötürülür. Yəni uşaq ana bətnində olanda artıq allergiyaya meyillik genetik olaraq ötürülür. Ev genələridir, ev tozunda bizlə yaşayan, çox xırda gözlə görünməyən həşəratlardır genə. Onun ölüsü və yaxud dirisi genetik meyilli xəstənin tənəffüs yollarına düşür və sonra xəstəliyə əmələ gətirir. Burun əlamətləri, ona biz rinit deyirik, boğulma əlamətləri. Qeyd edək ki, yaz vaxtı bitki çiçək tozcuqlarının yaratdığı xəstəliyə polinyoz deyilir. Məsələ burasındadır ki, bəziləri bu xəstəliyin xüsusiyyətləri barədə az məlumatlı olduqlarından özlərini təbiətdən təcrid etməyə çalışırlar. Lakin bilmək lazımdır ki, allergiyalı insanlar bütün bitkilərdən qorxmalı deyil. Mənim otağıma yer deyirlər ki, nəcəsiz burada çoxlu bitki saxlayırsınız? Mən deyirəm, bu bitkilərin çiçəyində heç zərəri yoxdur. Hər bitkinin çiçəyi xəstəlik törətməz. Ancaq buna hamı eyni reaksiyanı vermir. Tozcuqlar allergiyaya həssas şəxslərin tənəffüs yollarına düşəndə ya burun rinit əlamətləri, ya göz konyuktiviti yaranır. Yəni burun tutulur və ya axır gözdə şişkinlik yaranır, sulanma halları baş verir. Bu tip xəstəliklərdən əziyyət çəkən xəstələr nə etməlidirlər? Cəbrayıl Məmmədov deyir ki, belə xəstələr mütləq peşəkar allergoloqa müraciət etməlidir və normaya uyğun müalicə almalıdırlar. Əgər allergiya və asma xəstələri ixtisaslaşmış peşəkar həkimlər tərəfindən müalicə olunarsa, onlar sağlam insanların vəziyyətinə gətirilə bilər. Yetər ki, bu tip xəstələr təyin olunan müalicənin qaydalarına əməl etsinlər. Həkim əmin edir ki, düzgün müalicə getməyəndə və xəstələr öz səhhətlərinə məsuliyyətsiz yanaşanda yolun bir ucu ölümə aparır. Biz belə xəstələrə məsləhət görürük ki, sən mövsüm ki başladı, yay başladı, arı gələcək ortaya, çölə çıxarsansə, bayrə gedəsənsə, meşəyə gedəsənsə, hətta özünlə tapşırır ki, özünlə xüsusi ampulda adrenalin götür. Allergiyalı xəstələrə hansı meyvələr olmaz? Həkim bildirir ki, allergiyalı xəstələr sitrus meyvələri, gilə meyvələrdən uzaq durmalıdırlar. Mütəxəssisin sözlərinə görə tərəvəzlərdən isə ən təhlükəlisi pomidordur. Çünki pomidor digər tərəvəzlərdən daha çox allergiya verə bilər. Göründüyü kimi allergiya heç də çoxlarının barmaqarası baxdığı xəstəlik deyil. Düzgün diaqnoz və tövsiyələrə əməl etmə sağlam yaşamağı şərtləndirən əsas amillərdəndir. Əks təqdirdə yollardan birinin dönüşü olmaya bilər.